gəldə bizə elə belə çox uzaqda oluruq iki ev yuxarı gəlməyə yarinirsən. Vaxt eləyən kimi gələcəm. Evdə salamdır. Mamanı da mələməvəzinə rəpərsən. Yaxşı. Bax, arzun mütləq gələr. Bəs də bəhanə elədən. Yaxşı. Ana. Hı? Belki dün gedim gelince kitabımı alıp geleyim. O ne kitap dedi? Edebiyat kitabım, onda kalıp Tez alıp gelirim. Kitabı sen yapar mısın? Yok, özü yaparım. Özü yapar zəhmət çəkib, çekip özü de getirsin. gedim alın gəlim heç 10 dəqiqə çəkməz arzı ütünü qutar get qabları yox söhbət qutardı Səhər dərslərsə sonra səbinə gələ gedim. Nava səbinə gildəm. Heç, elə-belə biraz oturub söhbət edəcəyəm. Çox gecikmərəm, yarım saatda gələrəm. Olmaz. Ana vallah. A dedim olmaz, qutardı. Get qar top gətirdim. Görmürsən, əlimdə iş görürəm. Geraldo! Ana. Nedir gene? Ana, ben Səbinə gelə getmək istəyirəm. Olmaz. Ne olur ana? Yarım saatte kaytarım, hə? Arzu, dedim olmaz, demeli olmaz. İyi ee, ana. Ama sen her bir şey böyle yiyirsən, hı? İzimi köşe otağa. Yerdesini hazırla. Gel Arzu Ay qız hardasan? Arzu Qızım, gəl köməyə. Arzu Arzu Qüsardad oh, səna Həmişə ilə qorxuçdur ki sənin nözmə öz danışmağa utanıram. Ona görə də ürəyimdəyə verəyə boşaltmağı qərar aldım. Ana mən evdən getməli oldum. Çünki sevgiyim oğlana ata bilmirəm. O bizim ailəyə layiq olmadı, ölkəsiz onu qəbul etməyəcəksiniz. Bunları bilə-bilə mən onu sevmişəm. Nə edim? İşkin gözükürdü deyənlər. Həm də de sizdən hamilə olduğumu nə dedirlər deyəcək. <laughs> Amma narahat olma ana. Üçüncü uşağından boyun qaçılmır. Baxmayaraq ki onun da ömrünə az qalıb. Onun qamında xərçəyə tapdı. Deyəsən o uşağını görməyə biləcək onlara baxmayaraq o məni də körpəmi də çox sevir. Və ingidən uşağı üçün darıxır. Mənim narkotikə qorxumam baxmayaraq gəlib, hər şeyin düzəldiyini inanmağa çalışıram. Ana, akıllılar deyir ki, mənim narkotik aludəçiliyim olduqlarına görə gündə bir şikest olacaq. Məscidə də gəlmişəm ki Nə olsa olsun, laplı köylərə düşmən olsam da öz şərəmi saxlayacağam. Onları çıxdıracağam. Çox güman ki, bunların heç bir ləfət görə bilməyəcək. Nə qədər ağınacaq, nə olsa da, biz birlikdə çox xoşbəxt vəxt keçirəcəyik. Əysizənam Amma doğulandan da yarım saatlıq səvinə gələ getməyəndən daha qorxulu şeylər var. Elə deyilmi? Mən yarım saatda qayıdacam.